92. ilin mayında o vakti Azərbaycan rəhbərliyinin və hakimiyyət uğrunda mübarizə aparan AKÇ müsavat cütlüyünün həyanəti nəticəsində Şuşa işğal altında düşdü. O vaxt ermənilər öz dırnaqarası əməliyyatına bir ad vermişdilər. Dağlarda toy. Halbuki heç əməliyyat da keçirilməmişdir. Şuşa şəhəri boşaldılmışdır. İndi biz onları elə toy tutmuşuq ki, onlar bu dərsi əbədi yadda saxlayacaqlar. Şuşanın işğaldan azad edilməsi düşmənə vurulan ən böyük zərbə idi. Çünki düşmən hesab edirdi ki, Şuşanı azad etmək mümkün deyil. Və noyabrın 8-də Şuşada Azərbaycan bayrağı qaldırılmışdır. Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.